İqtisadçı ekspert Natiq Cəfərli isə düşünür ki, ölkədə artan xarici borcun çoxalması son illərdə imzalanan TANAP-TAP kimi layihələrdən sonra artmağa başlayıb. Azərbaycanın sürətlə borclanması əsasən son 3 ildə baş verdi. Ona qədər, yəni son 3 ilə qədər, təqribən 2014-15-ci ilə qədər xarici borc kifayət qədər idarə olunan bir səviyyədə idi. Ümumdaxili məhsulun cəmi 8%-ni təşkil edirdi ki, dünyada ən yaxşı nəticələrdən biri sayılırdı. Amma Azərbaycan üzərinə böyük öhdəliklər götürdü son illər. Əsasən də Cənub Qaz Dəhlizi layihəsi çərçivəsində, TANAP və TAP layihələri çərçivəsində Şahdəniz 2 yatağının işlənməsi ilə əlaqədar böyük öhdəliklər götürdü və böyük miqdarda investisiyaların cəlb olunmasına məcbur oldu və bu investisiyaların bir qismi də xarici maliyyə institutlarından borc kimi, kredit kimi cəlb olunmağa başlandı. Başqa yol yox idi, çünki neft fondunun özünün ehtiyacları kifayət qədər azalar və zəifləyə bilərdi əgər kreditə gedilməsə. Və buna görə də çox sürətlə borclanma oldu. İndi rəsmi rəqəmlərə görə ümumdaxili məhsulun az qala 22%-nə yaxınlaşdı Azərbaycanın xarici borcu. Amma bu sırf dövlətin götürdüyü kreditlərdir. Bundan başqa dövlət zəmanəti ilə dövlət şirkətlərinin götürdüyü kreditlər də var. Həm SOKAR olsun, AzərSU, AzərIşıq, AzərEnerji, Azal, Təzər Gəmiçiliyi və bu tipli dövlət şirkətləri var ki, dövlət zəmanəti ilə onlar da küllü miqdarda borc götürürlər. O borcun səviyyəsi elə dövlətin götürdüyü borcun, birbaşa dövlətin götürdüyü borc səviyyəsindən də çoxdur. Yəni, onları da nəzərə alsa, az qala ümumdaxili məhsulun yarısından çoxunu artıq xarici borc təşkil edir və bu xarici borcun belə sürətlə artması gələcəkdə Azərbaycanın büdcə xərclərinə kifayət qədər böyük baskı yaradacaq. Hələ bu il təsadüfü deyil ki, ölkə tarixində ilk dəfə idi ki, dövlət borcunun idarə olunması və bir qisminin geri qaytarılması üçün büdcə xərclərinin az qala 12%-dən yuxarısı buna yönləndi. İlk dəfə idi Azərbaycan tarixində bu qədər böyük həcmdə kredit qaytarılması üçün vəsait ayrılırdı. Və bütün bunları nəzərə alsaq, Azərbaycanın kreditlərin qaytarılmasının pik dövrü hələ qabaqdadır. Yəni, təqribən 19-20-ci ildən sonra bu pik dövrü 24-cü ilə qədər olacaq və biz hər il büdcədən daha çox vəsaitin xarici borcun idarə olunmasına, qaytarılmasına, faizlərin verilməsini sərf edəcəyik. Bu da Azərbaycan büdcəsinə, Azərbaycan manatına ciddi baskılar yaradacaq gələcək illərdə.